Mən niyə pis oluram? Kimdə axı bu, ona görə mən pis olurum. Yo, belə normal danışırsan. Amma o, mənalı baxışların onu demir. Sizin ikiniz də eyni səviyyədəsiniz. Elə bir-birinizə yaraşırsınız. Və sənin səviyyən nədir, ha? Sən kimi dayısan? Siz mənə yerinə qoyursunuz. Deyirsiniz, indi mən sizə inanacağım, ha? İstəyirsiniz inanın, istəyirsiniz inanmayın. Ola bilər qarşı belə adamlar çıxıb ki, heç kəsə inana bilmirsiniz. Sadəcə mən o qədər də axmaq deyiləm ki, hər yoldan keçinə inanım. Başa düşürəm. Bacı, bizim işimiz tək qalan adamlara kömək eləməkdir. O nə səs idi yuxarıdan gəlirdi? Səs? Nə səs? Elə bil yuxarıdan uşaq səsi gəlirdi. Uşaq? Bu evdə uşaq yoxdur, onun səsi də gəlsin. Desə mənim başıma hava gələb. Uşağımı itirmişəm, elə biləm hər yerdən onun səsi gəlir. Yox, nə uşaq? Bəlkə qonşudan gəlir uşaq səsi. Sən niyə belə elədin, qızım? Mən səni xoşbəxt olmağını istəyirdim də. Bir ata kimi mən də sənin toyunu görmək istəyirdim. Özün belə elədin, nədir? Ayda danışmaq istəyirəm sənə. Hə, gəl Sadiq. Nə olub Ayda, niyə kefin yoxdur? Evdə çəkiniblər sənə deməyə. Nəyi? Dünən Məlahətcədə Nəzərinin toyu oldu. Muradla evləndi. Düz danışırsınız. Sadəcə mən hər insana inana bilmirəm. Bacı, elə bizimlə işləyən insanların çoxu sizin kimi olanlardır. İndi bizə çox sağ ol deyirlər ki, vaxtında əlimizdən tutmuşuz. Çox fikirləşdiniz. Qərar vermək istəyirəm. Qərarı işləyə-işləyə də verə bilərsiniz, bacı. Əgər xoşunuz gəlməsə, çıxarsınız, bacı. Gəl! Rəis, tapşırdığınız adamı tapdıq. Çox yaxşı. Mənə da ilə tək bıraq. Buyurun, aqsaqqal. Əyləşin. Aqsaqqal. Haradasan? Bütün millət sən axtarır. Gəlininiz də tutulub. Su istəyirsiniz? Hə. Zəhmət olmasa. Oradan su gətirəm. İnan ki, bizimlə razılaşıb bura gəldiyinizə görə peşman olmayacaqsınız. Nə bilim,
Hələ ki sizə inanıram. Əlbəttə. İşsizsiz. Onsuz da bundan yaxşı iş olmayacaqdı. Hazırlaşın. Məndən xəbər gözləyin. Birazdan işə başlayacaqsınız. Yaxşı? Acılığınız var? Yaxşı. Mən deyərəm, sizin üçün bir şey hazırlayarlar. Həkim, xahiş edirəm, mən səhv başa düşməyin. Amma ürəyim mənə deyir ki, qalx yuxarı gör, o uşaq səsinə səsdir. Siz bizdən şübhələnirsiniz? Yox, yox, mən sizdən şübhələnmirəm. Bu sadəcə bir narahatçılıqdır. Ürəyə sakit olacaqsa, buyurun, qalxın yuxarı, baxın. Siz Allah, məni başa səhv başa düşməyin. İstəyiniz, mən də sizinlə gedim, baxın, buyurun. Amma sən ürəyin sıxma. Hər şey yaxşı olacaq. Bir kimsə bizi yıxa bilməz. Heç bilmirəm, mən nə deyəm. Bir tərəfdən sən evləndin, bir tərəfdən də Nəzrin. Nədir? Mənə etiraz edirsə? Yox, nə etiraz? Hər şeydən yorulmuşam onsuda. Nə oldu bizim Ali? Sadiq, söz verirəm. Əvvəlki kimi yeni mehriban alacaq. Heç inanmıram. Bir də eşitmişəm ki, yenə Elinarıya görə həsrətlə dava eləmsən. Bax, yenə deyirəm. O qız normal qız deyil. Hər ikiniz əlində saxlayır. Aytan, mənim o qızla heç bir işim yoxdur. Amma o haradasa, sən də oradasan. Ağlığı yığ başına. Həsrətlə də danışacaq. Nəzrin! Harasa gedirsən? Hə, evimizə gedirəm. Niyə, nə olub ki? Paltalarımı, əşyalarımı yığıb gətirəcəm bura. Mən də elə bildim, atavın yanına qayıdırsan. Yox, xalam. Heç vaxt. Mən o evə bir də qayıtmayacam. Düz eləyirsən. O bacımın ruhuna hörmət qoymadı. Ged əşyalarımı gətir. Mən sənin arxandayım. Yaxşı. Mən özüm səninlə əlaqə saxlayacağım. Sağ ol. Nə oldu? Gətirə bildin qızı? Səndən öyrəndiklərimi istifadə elədim. Qızı rahatsız aldım. Çoxdan gözləyirdim bugünü. İş haqqında məlumat vermişsiniz? Elə belə biraz. Biraz. Gedin onu hazırlayın, işə başlasın. Final hazırda, mənim əlimdə hazır bir bombadır. Onu çox elədə patlatacağım. Oldu. Buyurun. Qoy mən qapını açayım, birdən qızım yatmış olar. Nazim yoxdur. Hə? Məndən heç nə gizlətmirsiniz ki? Buyurun, baxa bilərsiniz. Buyurun. Ayaq burdan uşaq səsi gəlir. O nə səs idi? Uşaq səsi? Mən bir yaxları videoya baxırdım. Orada uşaq ağlıdır, yəqin ki, onun səsidir. Nə olardı, ay Allah? Nə olardı, o uşaq bu yerdə olardı? İnanın, heç birinizdən şikayətçi olmazdı. Yetər ki, uşağımı mənə verin. Başa düşürsünüz, mən onun üçün çox darıxmışam. Mən onsuz qala bilmərəm. Mən onun üçün çox darıxmışam.
Gördü şiba burada yoktu. Cide. Cide. Sana yaraşır kızım. Yakın barışına gidersen. Hoş gelmişsin kızım. Hoş baktın olsun bala. Çok sağ ol nene. Baltalarımı yığmaya gelmişim. Uşak kimdi? Şirin bala. Rafik Mermi oğulluğudu. Yani teze varisi biz. Şirin'e. Rafik Ziyadxanlı'ya deyersiz ki, bundan sonra onun Nazir'in adında kızı yoktur. Nazir! Gördüm. Çok pis vəziyyətdəydi. Mən bunu eləyə bilməyəcəm. Belə qəddarlıq eləyə bilmərəm. Gəlmişdim deyəm ki, bir müddət tik edirəm buralarda. Hər şey qaydasına düşsün, qaydası. Ağıllı fikirdir. Yoldaşını götürür, gidin biraz istirahat edin, sonra gelir. Tək getmək istəyirəm. Sadiq, mən bilirəm ki, sən tək getməyəcəksən. O tərbiyəsiz Elnara ilə gedəcəksiniz, hə? Hayda, sən nə danışırsan, hə? Əgər sən arvadından getmirsənsə, mən 100% əminəm ki, sən o qızla gedəcəksən. Ağıllı ol, ayıbdır, bizi biyabr eləmə. Mən sənə demişəm, yenə deyirəm. Mənim o qızla heç bir münasibətim yoxdur. Sadiq, oğlum, mən itirdiyimi itirmişəm. Əgər eşitsəm ki, o qıza qarşı səndə hansısa bir his var, səni də Nəzrin kimi həyatımla siləcəm. Nəzrin, nə oldu bəs? Heç nə. Bəs əşyalarımı gətirmədim? Yox. Gedib nə görsəm yaxşıdır. Əşyalarımı, paltalarımı çıxarıblar otaqdan. Yerimə də o ifritə ləmanı yerləşdiriblər. Ləman kimdir? Atamın təzə arvadı. Bu Rafiqindən utanmaz, nə abırsız adamıymış. Doğma balasını da satdı təzə arvadına. Ata, nə oldu? Babam tapıldı. Hələ ki, yox. Bir xəbər çıxsa bizə deyəcəkdir. Qaynatam itib, qızım itib. Allahım, kömək elə. Nə bilim, indi qızım haradadır, nə yiyir, nə içir. Canı çıxsın elə, ona yaxşı olur. Vaxtında ağlın yığıydı başına. Anama, rahat olma. Fidan harada olsa bizə xəbər edəcək. O indi bilir ki, biz narahatıq. Bir dəfə onu itirmək qorxusunu yaşamışam. Ona bir də bir şey olsa ölərəm.
Narahat olma ana, yaxşı olacaq. Bacım qayıdacaq. Düzdür, mən də onu günahkar bildim. Amma evdən qovulmağı heç yaxşı olmadı. Rəşaddır da sənin sevimli oğlun. Bir söz deyə bilmirəm. Reis, heç bilmirəm necə oldu. Bir də baxdım ki, evdə deyiləm. Tanımadığım bir yerdəyəm. Aqsaqqal, yaxşı yadınıza salam. Bəlkə sizi evdən kimsə çöl atıb, bəlkə də gəliniz xalədə? Yox. Gəlinim məni çox istəyir. O məni çöl atmaz. Xahiş eləyirəm, onu buraxın. O mənə hikmətimin əmanətidir. Aqsaqqal, narahat olmayın. Siz tapılmışsınızsa, biz onu evə buraxacaq. Çox sağ olun. Haradasan? Nə işlə məşğulsan, ay? Yox, Rəşad. Sənə cavab verə bilməyəcəm. Səndən görüşə bilmərəm. Yoxsa tapacaqlar məni. Aç da bu telefonu, aç da. Onsa tapacağım səni. Hirslənmə. Mən ölməmişəm ki, sən ortalıqda qalasan. Sən mənim bacımın yadigarısan axı. Xala, bu dəqiqə hamıdan çox anama ehtiyacım var. Başa düşürəm. Amma fikir eləmə. Bacım yazıq sağ olsaydı, heç vaxt istəməzdi ki, səni belə görsün. Bilirsən nə var? Onlar ki, sənə belə elədilər. Gələk olan cavabını verəsən. Necə verəcəm cavabların? Götür telefonunu, o ləmanda nədir? Zəng elə çağır görüşə. Ağzın payını ver. Yaxşı. Hamısını sən elədin. Qızım evdən qorxdun. O qız bu evə layiq deyil. Sənə maraqlı deyil bacın indi hardadır, kimin əlindədir? Nə vaxt səhvlərini başa düşər, peşman olar. Üzr istəyib, ayaqlarıma düşər, ondan sonra mən onu bu evə bıraxaram. Mən bilmərəm. Əgər o bu evə gəlməsə, məndən incimə. Gözümə görsən mən. Mən sənə inanırım, Sadiq. Amma yenə ayıq ol. O qızı özünə yaxın buraxma. Bizi biabır eləmə. Sən narahat olma. Onsuz da gedəcəm. Gedirsən ağzı ilə ged. Ya da heç hara getmə. Onsuz da qızım yanımda deyil. Oğul, sən də mən atma. Gəl. Üzr istəyirəm, mən jurnalları gətirmişdim. Get, buyurunuz. Sakitləş, nə olur? Ay Allah, ay Allah, görürsün, bu niyə ağlayır? Sakit ol, nə olur, nə olur bala? Bütün bunlar niyə mənim başıma gəlir axı? Nə olur, sakitləş. Xalidə. Bilirəm, qızım. Məndən incimisən. Haqlısan. Mənə görə buralara düşdün. Amma inan ki, heç özüm də bilmirəm necə getdim, necə gittim. Oğlum mənim üstümə şər atdı ki, sən atamı öldürmüsən. Sən özün bilirsən ki, mən sənə necə baxıram. Heç uf da demirəm. Məni bura düşməyim yandırmadı.
Sənin oğlun Rasimin şər yandırdı məni. Hə, qızım. Sən ki, Rasimi tanıyırsan, o heç özün nə danışdığını bilmir. Mən səndən çox razıyam. Onun yerinə də, öz yerimə də səndən üzr istəyirəm. Bugün sabah ölüb gedəcəm. Mən səni həmişə qızım yerində görürəm. Ata qız arasında küsürlük olmaz. Səndən küsürlük etmək istəmirəm. Yaxşı. Gəl gedək. Bağışlayırsan məni. Allah səndən razı olsun. Bir saat sonra səni evin yanındakı parkda gözləyəcəm. Gəl görə Ləman xanım. Sənlə söhbətimiz hələ təzə başlayır. Nəşə olsun. Çox sağ olun. Bugün birinci işi bizə başlayacaqsınız. Nə yaxşı, deməli mən bu ay maaş ala biləcəm, hə? Əlbəttə. Biz hər kəsin bazardığı işini özünə veririk. Yaxşı, bəs məndə nə iş olacaq? Sən bir ailəni sevindirəcəksən. Başa düşmədim, hansı ailəni? Qulaq as da. Sən bir ailəni sevindirəcəksən və əvəzində yaxşı pul alacaqsan. Necə ki? Siz, mənə niyə zəng eləmişsiniz? Nə istəyirsiniz məndən? Hələ ki, bir dost deyək. Sizə yaxşılıq eləmək istəyən bir dostum. Siz mən hardan tanırsınız? Bu artıq sualdır. İndi keçək. Sizə vacib olan əsas məsələyə. Eşitdim, uşağınızı itirmişsiniz. Mənim uşağım sizdədir. Xahiş eləyirəm deyin, sizdədirsə verin, xahiş eləyirəm. Xanım. Bir mənə baxın, xahiş edirəm. Mən uşaq oğrayan şəxsə oxşayıram. Yox. Mən uşağı anasız qoya bilərəm. Yox, ürəyim dözməz. Bu deyində xahiş edirəm. Amma uşağınız kimdədir və kim qaçırıb onu yaxşı bilirəm. Kimdədir, xahiş edirəm deyin. Ağca xanım haradadır? Sən niyə yeməyə gətirirsən? Ata, Ağca xanım harada olacaq? Öz evində, ərinin yanında. Bəs, mənim arvadım hanı? Niyə mənim yanımda deyil? Bəs salam da, indi də tutmaz tutdu. Yadına arvada düşüb. Arvadım gəlməsə yeməyəcəm. Arvadım gəlsə, yiyəcəm. İstəyirsən ye, istəməsən yemə. Sən nazından olmayan deyiləm. İnşallah bu yaxınlarda arvadın səni öz yanına aparar. İnşallah. Didə, nə iş görəcəm mən? Asan işdir. Asan və gəlirli. Heç olmasa başa sal da, təzəyim axı. Sənə bir uşaq verəcəyik. Onu başqa bir yerə aparacaqsan. Nəzrin. Həyatsız. Yaxşı, mən gedim. Sadiq Ziyadxanlı həyat yoldaşına xəyanət edir.
defa aile hayatı kuran tanınmış iş adamı Sadir Ziyadxanlı yeni hayat yoldaşına xəyanət elədi. Şəkillərdə günahsız kimi görünmürsən. Heç olmasa sən bunu eləməyəydin Sadir. Əgər sən istəməsəydin, o şəkillər çəkilməzdi. Əl çək bu qızdan.